8 noyabr, Zəfər günü münasibətilə Bakı şəhərində Regional İnkişaf İctimai Birliyi tərəfindən flashmob keçirilib. Flashmobda könüllü gənclərin iştirakı ilə vətən müharibəsinin rəmzi olan dəmir yumruq kompozisiyası yaradılıb. Bu arada xalqımız Zəfər gününü təntənəli şəkildə qeyd edir. Hər birimiz böyük sevinç və qürur hissləri keçiririk. Bu hissləri bizə yaşatdığına görə Müzəffər Ali Başkomandana, qəhrəman Azərbaycan ordusuna təşəkkür edirik. Vətən yolunda canından keçən şəhidlərimizə Allahdan rəhmət, qazilərimizə şəfa diləyirik. Hazırda Regional İnkişaf İctimai Birliyi tərəfindən 3000-ə yaxın tələbənin iştirakı ilə dəmir yumruq kompozisiyası yaradılması məqsədilə flashmob keçirilir. Onu da qeyd etmək istərdim ki, flashmobda şəhid ailəsi üzərində olan tələbələr də iştirak edir. Hər birimizin zəfər gününü təbrik edirəm. Özüm zəkanlı olduğum üçün və bu qələbənin belə bir iştirakçısı olduğum üçün də çox fəxr və qürur duyuram. Bütün ordumuzu, Azərbaycanın kəsi təbrik edirəm. Qələbəmizə görə çox xoşbəxtəm və burada özüm iştirak etdiyimə görə çox xoşbəxtəm. Mən özüm də veteran qız olaraq bu gün burada bu flashmobda iştirak edirəm. Mən çox şəhidlərimizlə, qazilərimizlə, veteranlarımızla fəxr edirəm ki, bu günü bizə yaşatdılar. Unutmayaq ki, bu zəfəri ordumuz sayəsində, Ali Baş Komandanın rəhbərliyi və ən əsası xalqımızın birliyi sayəsində qazanmışıq. Əvvəlcə bütün Azərbaycan xalqını, eləcə də dünya Azərbaycanına bu gözəl qələbə sevinci münasibəti ilə təbrik edirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Yaşasın Azərbaycan xalqı, yaşasın Ali Baş Komandanımız. Qarabağ Azərbaycandır. Fəxr edirik ki, biz Azərbaycan xalqını, hər bir gənc vətəndaş olaraq bu flashmobda iştirak edirik. Bir şəhid yaxın olaraq bütün şəhidlərimizin ruhu şad olsun inşallah. Eşq olsun Azərbaycan ordusuna. Hansı şəhidin yaxınsın? Mən Əmirovana Allah verdi oğlu. Bu flashmobda iştirak etdiyim üçün çox böyük qürur hissi yaşayıram və Zəfər gününü bizə yaşatdığı üçün həm Ali Baş Komandanımıza, ordumuza və xalqımıza təşəkkür edirəm. Müstəqilliyimiz inşallah daimi olsun. Şəhidlərimizə Allahdan rəhmət, qazilərimizə can sağlığı diləyirəm. Ordumuzdan qürur duyuruq. Flashmobda iştirak etməkdən qürur duyuruq ki, biz də onun iştirakçısıyıq. Fəxr hissi dolu həqiqətən içimdə. İlk dəfə belə bir yerdə iştirak edirəm və həqiqətən çox qürurlanıram burada iştirak etdiyim üçün. Qeyd edək ki, 8 noyabr Zəfər günü münasibətilə Bakı şəhərində yürüyüş təşkil olunub. Azneft dairəsindən Ağ şəhər bulvarına dək davam edən yürüyüşdə hərbi orkestrin ifasında vətənpərvərlik və qələbə ruhunda mahnı və marşlar səsləndirilib. Yürüyüş Regional İnkişaf İctimai Birliyinin dəstəyi ilə təşkil olunan flashmobla başa çatıb.